Azərbaycan Xarici İşlər Nazirliyində aparılan antikorrupsiya əməliyyatlarının miqyası hər gün böyüməkdədir. Dövlət Təhlükəsizlik Xidmətinin Xarici İşlər Nazirliyində bir aydan çoxdur apardığı əməliyyatlarla və həbslərlə bağlı son günlər bir-birindən maraqlı və sensasiyalı məlumatlar yayılmaqdadır. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin Xarici İşlər Nazirliyində apardığı əməliyyatlar zamanı öncə Nazirliyin İşlər İdarəsinin müdiri Fərhad Mollazadə və Konsulluq İdarəsinin rəisi Faiq Bağrov da daxil olmaqla bir neçə əməkdaş saxlanılmışdı. İctimaiyyətdə belə bir fikir vardı ki, həbslər bundan o tərəfə getməyəcək. Lakin son günlər sürpriz isimlərin istintaqa cəlb edilməsi formalaşan bu fikrin doğru olmadığını göstərdi. Avqustun 12-sində Musavat.com mötəbər mənbəyə istinadlı xəbər yaydı ki, Xarici İşlər Nazirinin iki mavini Ramiz Həsənov və Nadir Hüseynov Xarici İşlər Nazirliyində baş verən pozuntularla bağlı Dövlət Təhlükəsizlik Xidmətinə çağırılıblar və istintaq olunublar. Onların külli miqdarda dövlət vəsaitlərini oğurladıqları haqqında məlumatlar yayılıb. Yeri gəlmişkən Musavat.com-a daxil olan mötəbər məlumatda bildirilir ki, Ramiz Həsənov avqust ayının 13-də Dövlət Təhlükəsizlik Xidmətində saatlarla saxlanıb və sorğu-sual edilib. İki nazir mavini ilə bağlı xəbərin ardınca isə daha bir səs-küylü həbs xəbəri yayıldı. Dövlət Təhlükəsizlik Xidmətinin rəsmi məlumatında bildirilirdi ki, Azərbaycan Respublikasının Serbiya Respublikasında, Montenegroda, Bosniya və Hersoqovinadakı səfiri Eldar Həsənov saxlanılıb. Onun maliyyə pozuntusuna yol verdiyi, külli miqdarda dövlət vəsaiti mənimsədiyi iddia olunur. Dövlət Təhlükəsizlik Xidmətindən Musavat.com-a verilən məlumata görə, davam edən cinayət işi üzrə həyata keçirilən istintaq əməliyyat tədbirləri zamanı Xarici İşlər Nazirliyinin fəaliyyət istiqamətləri üzrə ayrılan dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə edilmiş, toplanmış materiallar əsasında müvafiq qərarla kompleks maliyyə təsərrüfat fəaliyyəti üzrə yoxlama təyin edilib. Maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında, Montenegroda, Bosniya və Hersoqovinadakı səfiri Həsənov Eldar Hümbətoğlu tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Aparılan istintaq çərçivəsində Eldar Həsənov şübhəli şəxs qismində tutulub. Bu həbs xəbərindən sonra Musavat.com mötəbər mənbələrə istinadla daha ciddi bilgilər əldə edib. Həmin mötəbər qaynaqların məlumatında bildirilir ki, Serbiyadan Ermənistana silah satışının bəzi detalları üzə çıxmağa başlayıb. Həmin detalların bir-birinə bağladıqda isə səfir Eldar Həsənovun silüeti üzə çıxır. Serbiyanın Ermənistana silah satması məsələsi ortaya çıxanda bir çoxları Azərbaycanın Serbiya Respublikasında, Montenegroda və Bosniya və Hersoqovinadakı səfiri Eldar Həsənovu fəaliyyətsizlikdə günahlandırdı. İyul ayının 12-sindən başlayaraq Ermənistanın Azərbaycanın Tovuz rayonunda növbəti təcavüzü cəhdi zamanı Serbiya silahlarından istifadə etməsi mətbuatda və cəmiyyətdə geniş müzakirələrə, o cümlədən narazılığa da səbəb oldu. Bu barədə ən müxtəlif versiyalar irəli sürüldü. Serbiya nümayəndə heyətinin ölkəmizə səfərindən sonra da bu məsələyə tam aydınlıq gətirilmədi. Azərbaycan-Serbiya dostluğundan, strateji müttəfiqlikdən gen bol danışılaraq silah satışında hansısa mifik üçüncü ölkənin adı hallandırıldı. Lakin Azərbaycan Xarici İşlər Nazirliyinin platformasında olan qaynaqlardan gələn məlumata görə Serbiyadan Ermənistana silah-sursat satışında səfir Eldar Həsənovun dolayısıyla iştirak olub. Mənbənin bildirdiyinə görə bu işə Eldar Həsənovu pul qazanmaq ehtirası sövq edib. İstintaq getdiyi üçün bütün məlum detalları yaya bilmirik. Lakin Eldar Həsənovun uzun müddət bu məsələ ətrafında susması və yalnız Serbiya nümayəndə heyəti ilə birlikdə Azərbaycana son səfəri zamanı mətbuatda tələsik açıqlamalar verməsi, konkret suallardan yayınması, bəzi suallara qeyri-konkret cavablar verməsi də bu gerçəklikdən qaynaqlanır. Musavat.com arzu edir ki, Eldar Həsənov barədə irəli sürülən bu dəhşətli iddialar istintaq araşdırmalarının nəticələrində öz əksini tapmasın. Əks halda bu, Azərbaycan diplomatiyasına və siyasət tarixinə böyük bir ləkə olardı. Sonda onu deyək ki, Xarici İşlər Nazirliyi sistemində həbslər davam edəcək. Bu həbslərin isə hazırda fəaliyyət göstərən nazir mavinləri də daxil olmaqla, ali rəhbərliyi, o cümlədən səfir və konsullarda əhatə edəcəyi barədə səhih məlumatlar var. Bəzi diplomatlar dövlətə xəyanət ediblər, satqınlıq ediblər. Və bunu gizlətmirlər. Yaşadıqları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədirlər. Bizdə kifayət qədər məlumatlar var. Və bugün Azərbaycana qarşı çirkin kampaniya aparan, özünü azərbaycanlı kimi təqdim edən əslində ermənilərdən də pis olan ünsürlərin mütləq əksəriyyəti
yaşadıkları ülkelerin hususi hizmet organlarının nezaretindedir. Onlardan pul alırlar, onlardan təlimatlar alırlar. Musavat.com bu məqamda yada salır ki, Eldar Həsanov yerli mediada yaxın dostu Abbas Abbasovla bərabər Rusiya iqtidarındakı qırğılara bağlı məmur kimi təqdim olunub. Bu iddiaların əsaslı olması haqda siyasi dairələrdə ciddi inam var. Məğrur Salmanov, Musavat TV.